Deladuz, maşennik, alkaş, prezident deyək də, elə dələduz, maşennik, alkaş, prezident, debil prezidentin əlində qalmışıq. Əsəbləşəndə elə çıxır belə barmağını sirkəliyir ki, hamınıza qan utduracağım. Hafiz qardaşı demişkən, deyir ki, hamınıza qan utduracağım. Amma ortada bir şey yoxdur. Hansı ki 512 milyon dollarlıq tunel var. Hansı ki o tuneli Ziya Məmmədov nəqliyyat naziri olanda verib akorda, akord o da baş prokuror Dusioğlu Zakir Qaralova, hansı ki akord ona məxsus idi. Və nazirlər birlikdə birləşib 512 milyon dolları fırladıblar. Baş prokurorla nəqliyyat naziri bir yerdə. İndi pis yaxşı o gənclikdə tunel var, oradan indi yağış yağmayanda maşınlar keçir, indi yağış yağanda püskünə qalır. Buradan İlham Əliyevə səslənirəm. İlham Əliyev debil. Sən nə qədər bu millətin gözünə kül üfürəcəksən, nağıllar danışacaqsan. O 512 milyona yenə deyirəm, yenə bir tunel var, oradan keçmək olur. Bəs sən qaynatan, alkoqolik, dələduz Arif Paşayev, bir mağara adamı, 90-cı illərdə Bakıya gəlmiş mağara adamı, Səsikan Salafanı ilə, yəni İbrahim Nehrəmli ilə birlikdə dələduzluq eləyib, 2013-cü ildə 512 milyon atıblar. 2012-ci ildə sənin qaynatan dələduz Arif Paşayevlə birlikdə, Hacı İbrahimlə birlikdə 1 milyard 200 min dollar pul atıblar banklara. 1 milyard 200 min. Və onun yerində qalan Xəzər adalarının yerində qalan cəmi cümü 4 dənə 5 dənə yarımçıq binadır. Bir də ki çimərli yatıbdır orada. 1 milyard 200 min dolların arxasına keçib sənin qaynaton Arif Paşayev, hansı ki dələduzların ən böyüyüdür. Heydər Əliyev zamanında səsi çıxmırdı Arif Paşayevin. Amma indi Arif Paşayev Azərbaycanı öz şəxsi mülkiyyətinə keçirdi. Paşa Holding eləyib. İlham Əliyev, sən bir ailə öndən başla da bu deyirsən rüşvət xorluğa, korrupsiyaya qarşı mübarizə aparsan. Sən qaynaton Arif Paşayev kim olub ki, Heydər Əliyev, oğlun Heydər Əliyevin 9 yaşında Moskvada oğluna 9 yaşı olanda 35 milyon dollarlıq mülk bağışlayıb. 35 milyon dolları. Hardan alıb sən qaynaton Arif Paşayev? Rektor adamdır. Hə? 35 milyon dolları. Nəyə görə 1 milyard 200 min dollar atıb Arif Paşayev? Bugünə kimi sənin nə baş prokurorun, sənin nə korrupsiya generalın dələduz maşennik İbrahim Nehrəmliyə qarşı ölçü götürə bilmir. Çünki ona birbaşa sənin qaynaton Arif Paşayev kirişalıq eləyir. Bezdirmisən 8 ildir də bütün sənin o şərəfsiz nazir Rərvin qəbulunda olmuşam, prezident aparatında olmuşam, bütün hamının xəbəri var, Dusioğlu Zakir Qaralovun da xəbəri var, indi qoyduğun ora kukla Kamran Əliyevin də xəbəri var, hansı ki baş prokurordur, zamanında korrupsiya generalı olub. O korrupsiya generalı olanda, korrupsiya rəhbəri olanda, bəs o Kamran Əliyev hara baxırdı ki, Zakir Qaralov, Dusioğlu, Akkordun Əli ilə Zakir, Ziya Məmmədovla birləşib 512 milyon dollar pul fırladıblar körpü tikintisinə, hə? İndi də qoymuşsan onu baş prokuror. Hansı zasluqalarına görə indi Kamran Əliyev baş prokuror işləyir? Axı həmin o Kamran Əliyev həmin bu quldur Zakir Qaralovun kurasiyasında olub. Korrupsiya generalı olub. Və bütün bu rüşvətxorluqlardan, korrupsiyalardan bilavasitə onun xəbəri var. İndi güya ölkədə o qayda qanun yaradacaq. Yeni bir prokurorluq binası açıbdır. Biri prokurorluq binası açır, biri gömrük binası açır, biri nə bilim nə binası açır. Ölkəni talayırlar. Və hamısında da İlham Əliyev, sənin imzan var onların altında. Nəyə görə yenə deyirəm 1 milyard 200 min dollar dələduz Arif Paşayevlə alkoqolik mağara adamı Saçıqan Salafanı ilə yiyən İbrahim Nehrəmli 1 milyard 200 min dollar atıblar. 850 milyon. O zamanında 1 milyard 200 min dollar eləyir. Nəyə görə ölçü götürülmür? Nəyə görə bugünə kimi İbrahim Nehrəmli həbs olunmur? Başlayanda Alöndən başla, Arif Paşayevdən başla. Nəvələrə bank bağışlayır. Paşa Holding, Ata Holding. Hardandır sənin qaynatoğun o qədər pulları? Bütün mətbuat da düşüb vurulmuş nazirlərin üstünə.
Birinci İlham Əliyev sənin özündən başlamalıdır. Dubai'dan belə Fransa'ya kimi hər yerdə mülklərim var. Qızlarımın, nəvələrimin adına. Milyonlarla ölçülür qiyməti, milyardlarla ölçülür. Sənə olar, sənin bütün rayonlarda Qəbələdən tutmuş Şahdağa kimi hər yerdə Qusarda villaların olmalıdır, nazirlərimin olmalıdır. Nazirlərin də sənə oxşayıb da. Birinci özündən başla, ailəndən başla, Arif Paşayevdən başla. Heydər Əliyev fondunun prezidenti, birinci vitse prezident Mehriban Əliyevadan başla. Yığmısız boğaza. Boş-boş çıxırsan, barmaq silkəliyirsən, nazirlərindən bizə şikayətlənirsən. Biz uzun illərdir nazirlərindən sənə şikayətlənirik. Polisindən, rəisindən, prokurorundan, dələduz məhkəmələrin sədri Ramiz Rızayevdən, hansı ki zamanında Nehrəmdə sahə müvəkkili olub. Gətirib qoyublar, məhkəmələri bazara çevribdir şərəfsiz Ramiz Rızayev. Bütün korrupsiyaların başında da o dayanır. Bazardır. Kim çox pul versə, onun xeyrinə qərarlar çıxır məhkəmələrdə. Özünüzdə cəsarət tapırsansa, Kamran Əliyev sənə səslənirəm. Əli Nağıyev sənə səslənirəm. DTX-nın rəisi. Özünüzdə cəsarət tapırsınızsa, Arif Paşayev həbs edin. Arif Paşayev oğlu nəvəsinə 35 milyon dollarlıq mülk bağışlayıbdır Rusiyada. Hardan alıbdır? Araşdırın da mənbəyini. Nəvələrinə milyardlarla dəyərində olan banklar bağışlayıbdır. Hardan alıbdı Arif Paşayev? Araşdırın da onu. İlham Əliyev birinci ailəndən başda. Şərəfsiz İbrahim Nehrəmlini həbs eləyir. Hansı ki mağara adamı pulları aldı banklardan getdi. 125 ölkədən gözəllər gətirib kayf elədi Arif Paşayevlə bir yerdə. Çünki bağları yaxındır. Hər yerdə qayıdırdı ki Arif Paşayev mənim dədəmdir, axsaqqalımdır, krişamdır. İbrahim Nehrəmli, sənin dədən də, axsaqqalın da sənin kimi maşennikdir Arif Paşayev. 512 milyona dollara pul fırladıblar, kişi. Zakir Qarolov Dusioğlu, Akkordun rəhbəri, hansı ki baş prokuror olub. Gör ölkənin baş prokuroru belə dələduz olanda, bunların bu yerdə qalanı nə olacaq? Əlbir olublar Ziya Məmmədovdan, Ziya Məmmədov ötürüb körpünün tikilişini baş prokurora. Baş prokuror hara tikinti körpü tikmək ara. İndi də yavaş-yavaş İlham Əliyev Şakıya pul lazımdır, hamısını alırsan. Ələ alansan Arif Paşayevdən də alırlar, 1 milyar 200 min pul fırladıbdır. Mağara adamını gətirib yalandan qalsuq taxdırıb, altına Rolls Royce alıb qoyub, güya bu iş adamıdır. Deyir o kinoda, deyir, adın deyir, balami idələdim sənin balaşqa. Nehrəmdən mağara adamını gətirib boşum eləyibdir iş adamı. Adına da 1 milyard 200 min pul çıxardıbdır. Elə ondan başlayın da. 1 milyard 200 min, 2 qat artığına körpüdən dələduzluqla əldə olunan pulun 2 qatı artığıdır. Bugünə kimi hamı susursuz. İlham Əliyev, islahatlara ailəndən başla, Heydər Əliyev fondundan başla, Arif Paşayevdən başla, nəvələrindən başla, Pomidor Səmətdən başla, Kürəkənindən. Bütün Azərbaycanı monopoliya eləmişsiniz. Bütün hamı sizə iş deyir. Kasıb balaları deyir ki, vətən sağ olsun. Məmurlar da deyir, İlham Əliyev sağ olsun ki, sənin şəkillərinin altında, sənin atonun şəkili, Heydər Əliyevin şəkilinin altında hamısı dələduzluq eləyir. İcra başçısından tutmuş, jektə işləyən süpürgəçisinə kimi. Sağ olun dostlar, dayından belə yavaş-yavaş çıxıb bu İlham Əliyevin dibazolunu vurmaq lazımdır. Vuracağıq.